Gəndob Yalama avtomobil yolunun Xaçmaz rayonunun Mürşidobay kəndi ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi baş verib. Vaz 2107 və Vaz 2110 markalı avtomobillər toqquşub. Qəza nəticəsində biri az yaşlı olmaqla Xaçmaz rayonu Mürşidobay kənd sakini 1986-cı təvəllüdlü Novruzov Vitali Raufoviç, 1981-ci təvəllüdlü Xudat şəhər sakini Həmrəy Bəhruz Allah Yaroğlu və Bərdə rayon sakini 1993-cü təvəllüdlü Əliyevə Elminaz Rahid qızı müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar Xaçmaz rayonu mərkəzi xəstəxanasına yerləşdirilib. Hadisəyə ilkin səbəb kimi ehtiyatsızlığın və yüksək sürətin səbəb olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Cəfər Talıb, Süpən Şərif, APTV Xaçmaz.